Bir neçə gün əvvəl Prezident İlham Əliyevin açılışında iştirak etdiyi Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində mediatur təşkil olunub. Mərkəzdən əməkdaşımız Sabir Bilalovun reportajını izləyəcəyik. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi 1-ci Vitse Prezident Mehriban Əliyevanın təşəbbüsü ilə yaradılıb. Əsas məqsəd əlilliyi olan şəxslər, şəhid ailələrinin üzvləri, sosial cəhətdən həssas əhali qruplarının yaradıcı potensialı, istedadı və digər bacarıqlarının inkişafına kömək etməkdir. Burada təşkil olunan yaradıcılıq kursları həmin şəxslərin cəmiyyətə inteqrasiyasında təmin edəcək. Mərkəzdə bir sıra fəaliyyət növləri var. Dekorativ tətbiqi sənət növlərindən tutmuş, musiqi fəaliyyət növləri, rəqs fəaliyyət növləri, teatr fəaliyyət növləri, özümüzdə bayaq gördüyünüz kimi. Uşaqlar bütün bu fəaliyyət növləri ilə rahatlıqla məşğul olacaq və ilkin bacarıq və istedadı olan uşaqlar öz istedad və bacarıqlarını artıracaq. Digər qrup uşaqlar isə hal-hazırda bir trend halını almış bu art terapiya, art rehabilitasiya dediyimiz bir termin var. Onun vasitəsilə rehabilitasiya olunub cəmiyyətə qaytarılacaqlar. Səs yazma studiyasında vokal bacarıqların inkişaf etdirilməsi, albomların buraxılması, filmlərin dublyaj edilməsi nəzərdə tutulur. Bura yaş məhdudiyyəti olmadan fəaliyyət göstərəcək və otaqda fəaliyyətin yaxşı təşkili üçün bütün lazımi texnika avadanlıqlar quraşdırılıb. Musiqi studiyasında isə Azərbaycan milli musiqisinin çalğı və vokal dərsləri keçiriləcək. Burada gələcəkdə sağlamlıq imkanları məhdud şəxslərdən ibarət vokal və instrumental ansamblunun yaradılması da nəzərdə tutulur. Təsviri sənət studiyasında rəsmin bütün incəliklərinin öyrədilməsi nəzərdə tutulur. Burada 5 yaşdan yuxarı 2 qrup üzrə eyni vaxtda 10 nəfər rəsmin bütün incəliklərini öyrənə biləcək və eyni zamanda rəsm üçün lazım olan bütün ləvazimatlar otaqda yerləşdirilir. Mərkəzin açıq havada geniş həyətyanı sahəsi də var. Burada rehabilitasiya məqsədi ilə meditasiya, yoga və digər fiziki təlimlər, müxtəlif sərgilərin təşkili, həmçinin pavilyon kimi istifadə edilərək inklüziv televiziya verilişlərinin çəkilməsi həyata keçiriləcək. İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində 60 nəfər işçi heyət və 20 könüllü fəaliyyət göstərəcək. Sabri Bulalov, Urfan Əliyev, Zahar Hüseynov, Xəbərlər.